her saatte, akşamın tamamında, ailenizin hezerinde, nasip ol sefirde. Maraklı meganlar, tanınmış insanlar, sizleri eğlendirecek maraklı rubrikalar. Hamı heyecanlar özleyir ve budur karşınızda. Nasip ol, nasip olsa bir saat ersinde sizinleyim. Nasip olsa hoş anlarımızı bölüşelim. Nasip olsa hafta içi her gün. Nasip olsa görüşelim. Nasip olsa bir saat ersinde sizinleyim. Nasip olsa hoş anlarımızı bölüşelim. Nasip olsa hafta içi her gün. Nasip olsa görüşelim. Nasip olsa. Bugün yavaş yavaş bitmək üzrədir. Sabah hələ gəlməyib. Səbirli olmaq lazımdır. Səbirli insanın işləri də avanda olur. Səbir elə bir nemətdir ki, hər bir insana gərəkdir. Hər bir işdə gərəkdir. Amma səbir edən insan öz səbrinin bəhrəsini də görür. Necə ki, işləyən, çalışan, zəhmət çəkən insan evə gəlib ailəsi ilə, doğmaları ilə birgə televiziyanın qarşısına keçib ailənizin xəzərini izləyir. Bilir ki, yorğun günün sonu pozitiv, musiqili, əyləncəli və maraqlı olacaq. Çünki ailənizin və ailəmizin bir ünvanı Xəzər TV-də Azərbaycan telemekanının yeganə iki mərtəbəli şovsu nəsib olsa başladı dostlar. Kənan, Xəzər ailəsinin, Xəzər Xəbər kollektivinin gözəl nümayəndəsi, istedadlı bir xanım aparıcı. Həmçinin Xəzər 103 FM və 100.5 FM-də xəbər buraxılışlarının aparıcısı Günel Qədimova gəlir, dostlar! Xoş gəlmişsən, Günel. Xoş gəldik, axşamınız xeyir olsun. Artıq bu səsdən hamı tanıdı. Günel, söhbət edəcəyik təbii ki. İlk dəfə də Nəsib Olsaya gəldin. Bəli, ilk gözəl, dəfə gəldim. Günel xanım üçün gözəl çiçəklər Edelweiss-dən və Nəsib Olsadan. Təşəkkür edirəm. Yəni çiçəkləri sevirsən. Çox sevirəm və sizdəki bu ənənəni də çox sevirəm. Hə, və bu axşamın əsas musiqi zövqünü uzun illərdir ki, peşəkarcasına fəaliyyət göstərən bir insan və onun yaratdığı qrup, hansı ki, Rüstəm Zeynallı deyəndə bir brenddir. O, çox istedadlı, bəstəkar, aranjumançı, ifaçı və bir istedad buketi təqdim edir özündə bizə. Rüstəm Zeynallının rəhbərliyi etdiyi Şeron qrupu bu axşam nəsib olsa da qonaqdılar və onlar gəlir, dostlar. Rüstəm Zeynallı və Şeron! Шаг, лучше посмотреть.
милей со мной. Прошу, хоть расскажи мне, да, будем навсегда вместе ты и я. Милая моя, прошу, хоть расскажи мне, да, ну скажи мне, да, любимая. Прошу, хоть расскажи мне, да, будем навсегда вместе ты и я. Милая моя, прошу, хоть расскажи мне, да, ну скажи мне, да, любимая. Милей со мной, прошу, хоть расскажи мне, да, будем навсегда вместе ты и я. Милая моя, прошу, хоть расскажи мне, да, ну скажи мне, да, любимая. Ярмей, расскажи мне, да, будем навсегда вместе ты и я. Милая моя, прошу, хоть расскажи мне, да, ну скажи мне, да, любимая. Последний раз поет и платит саксофон. Нам в эту ночь играет он. То расставание впереди, печальных глаз не отводи. Танцуем мы в последний раз, моей любви осенний час. Не хватает нам лета теплоты, упадут в листву белые цветы. Я накрою стол, позову гостей, только нет тебя в комнате моей. Звучит в ночи осенний джаз, танцуй со мной последний раз. Поет и плачет саксофон, нам в эту ночь играет он. То расставание впереди, печальных глаз не отводи. Танцуем мы в последний раз, моей любви осенний час. Bəli, Rüstəm Zeynallının rəhbərliyi etdiyi Şeron qrupu inşallah biz mütləq Şeron ansamblında bura dəvət edəcəyik. Hələli bir anons kimi sizi dəvət etdik. Xoş gəlmişsiniz. Çox təşəkkürlər Nəsib. Var olasınız. Təşəkkür edirik. İnşallah ansamblından da çıxış eləyərik. İnşallah. Və Anjelika Varum bu Asenni Caz maraqlı bir yenidən işləmişsiniz. Bu kimin ideyası? Təbii ki Rüstəmin ideyası oldu. Artıq bir il bundan qabaq aranjman olunub, sadəcə olaraq bəzi işləri tamamlanmadığına görə hələ ki işıq üzü görmürdü. 5 mahnıdır. Bu sadəcə biz 2 mahnısını ifa elədik burada. 5 mahnı. Anons kimi. Və Rüstəm, belə deyək, bugünün ilk sualını vermək istəyirəm. Ümumiyyətlə, iş dostluğa mani olur ya yox? Baxır, hansı prizmadan yanaşırıq. Yəni, təbii ki, elə münasibətlər var ki, artıq illərin dostları var. Görürsünüz ki, iş görəndə bir yerdə çalışa bilmirlər. Niyə görə? Çünki ərk məsələsi var ortalıqda. Məsələn, dost ərk eləyib, bir hansısa bir təklif eləyə bilər, amma o işə uyğun olmaya bilər, amma digər tərəfdə onun xətrinə deyməmək üçün. Təbii ki, o məsələlər narahatçılıq verə bilər, amma ki, yoluna qoymaq lazımdır. Birdən, bax, qrup üzvləri
ayrılıb solo oxumaq istədi. Yəni sən halallığı verərsən də ki, ayrılın solo yaradıcılıqla məşğul olun. Onlar mən deyim. Əslində bizi qorlayır, biz gedirik. Hə, yəni siz getmirsiniz. Təbii ki, biz zarafat. Mənim üçün də, mənim özüm üçün də maraqlıdır. Yəni görürsünüz ki, bizim kollektivdə çalışan bir çox müğənnilər artıq solo karyerada fəaliyyət göstərirlər. Artıq onların bir çoxları özləri aranjman eləyir, mahnılar yazır. Mənim üçün də maraqlıdır. Yəni izləyirəm, sevinirəm. Günel xanım, gözəl xanımlar olan kollektivdə, yəni adətən rəqabət iki qat olur. Doğrudur. Yəni o dostluq, rəfiqəli münasibəti işə təsir edibmi sizin halda? Əslində etməməlidir, amma müəyyən mənalarda edir. Aha. Tam yəni 100% bunu aid eləmək olmazsa da, amma müəyyən mənalarda edir təsir. Halbuki etməməlidir əslində. Çox insanlara bu müsbət təsir edir, çünki daha çox işləməyə, özünü göstərməyə başlayır. Amma bəzən olur ki, neqativ də təsir elədiyi də olur. Olub mu sizə neqativ təsir, məsələn, xanım iş yoldaşları tərəfindən? Mənə olmayıb, amma belə müşahidələrdən görürüm. Müşahidələrdən. Uğurlar sizə, amma hazır olun. İndi etiraf edəcəksiniz. Etiraf edəcəksiniz ki, həyatınızda heç zaman, heç yerdə söyləmədiyiniz etiraf olacaq. Beləliklə, nəsib olsa, etiraf olsa. Günel, deməli bu bir rubrikadır. Qonaqlarımız, gələn qonaqlarımız həyatlarında heç zaman, heç yerdə söyləmədikləri etirafı söyləməlidirlər. Və o etirafı istəyirik ki, Günel Qədimova, xəbər aparıcımız həm televiziyada, həm hər iki radioda. Günel, buyur, etiraf səslənsin. Etiraf deyəndə qorxuram biraz. Qorxma, qorxma. Böyük bir hansısa etiraf gəlmir ağlıma. Bir dənə etiraf eləyə bilərəm ki, mən istirahət günü, yəni bazar günü evdən çıxmağı sevmirəm. Dostlar, tanışlar, qohumlar, bugün mənə onlara qonaq getməyə və yaxud harasa getməyi təklif eləyəndə adətən işim olduğunu deyirəm. Etiraf edirəm ki, yalan dediyim çox olub. Yəni, bax, bu bazar günü dostlar toplaşın, gedin Günelgilə qonaq, baxın, görün ki, onun işi var ya, yox. Yəni, etiraf elədin ki, bazar günü səni narahat etməsin. Bundan sonra inanmayacaqlar, əminəm ki, artıq mənə ki, bazar günü işim var. Əslində, həyatda çox deyib güləndə, hərdən söylürlər ki, Günel Qədimova əlində kağızla, radio, məsələn, bir də, iki dəqiqə qalmış xəbərlərə, gəlir güllə kimi, girir studiyaya, xəbərini oxuyur, çıxır, gedir. Amma deyir, görəsən, Günel deyib güləndimi? Amma əslində, hər bir ciddi insanın öz daxilində deyib gülən, əylənməyi sevən bir insan var. Əslində, bir söz deyim, mən bilmirəm nə dərəcədə doğrudur, yəni təsiri var, xəbərdə olandan daha da ciddiləşmişəm. Özümdən asılı olmur hətta. Bunu deyirlər də mənə. Hiss eləyirəm də ki, xəbərdə olmaq belə bir ciddiyyət tələb eləyir. Artıq xəbərdə olmayanda belə insanın canına hopur sanki. Həyat tərzinə keçib də. Artıq xəbər həyat tərzinə keçib. Rüstəm, buyurun, kameraya baxırıq və etiraf edirik. Anar. Buyursun, Anar Musayev. Anar, buyur. Hal-hazırda fikirləşirəm, hazır deyiləm. Yadıma salın, kəbirsəm. Rüstəm, bəlkə sən hamının yerinə bir etiraf edəsən. Mənim etirafım ancaq ola bilər ki. Heç yerdə söyləmədiyin etiraf olsun. Heç yerdə, yəni efirdə söyləməmişim. Mən musiqçi olmaq istəmirəm. Yəni, etiraf eləyirəm. İstəmirsən? Başqa sahədə işləmək istəyirəm. Hansı sahədə? Onu da fikirləşirəm də, hələ onu seçməmişəm. Əkin, belə parniklər falan. Düpbədüz tam olaraq dolğun. Bu da bu. Etiraf elədi. Sizin var mı? Kəbir, sən də etiraf elə. Mən də yox. Gidir Kəbir də etiraf elə. Mən etiraf eləmək istəyirəm ki. Valla, mən arıqlamaq istəyirəm. Rüstəm Zeynallı oxumasın, buradan yaradılsa geçir, Şeron qrupu bizə qalsın. Mən etiraf eləyirəm ki, qrupun rəhbəri. Əksinə etiraf eləyim də. Elə. Valla, tam bağ səmliyimə inanın. Əksinə, bax, yəni, biraz kökəm də, biraz, çox az. Bu kökliyimə görə inanırsınız, heç bir efirlərə çıxmaq kompleks nədə ona deyil, o şey. Ona görə kompleks olur. Yəni, məsələn, arıqlamaq fikirləşmirsən, yoxsa? Hə, çox. Çox. Sən təcili olaraq tutu Zeynalvan yanına göndərmək lazımdır. O xanımdır da o. O xanımın adını eşitmişəm. Xanımdır, yox, tutu Zeynalvan kişidir. Yox, dəqiqləşdirməkdir. O xanımın adını çox eşitmişəm. Mən sənə söz verirəm ki, danışacam, səni qəbul eləsin. Get, yəni... Yaxşı, əgər iradən güclü olacaqsa, ürəkdən istəyirsənsə, bir 20 kilo arıqlayacaqsan. Danışdıq. İnşallah. Sonra təqdimat mərasimi də bizdə olsun. Anar da getsin, biz iki qrupda iki nəfər qalaq. O da getsin, olmuyor. Anar elə bil ki, həyatdan küsü be, nəsə belə... Yo, imkan ver, Kəbir vermir imkanı. Mən imkan verirəm sənə, qardaş, buyur, etiraf elə. Siz ki, ürək sözlərimi, mən haçan da istəyirəm öz ürək sözlərimi. Açıq mikrofon günü.
onu etiraf edə bilərəm ki, ümumiyyətlə öz sənətimə deyim, öz işlərimə qarşı çox tənbəl insanım. Ha, ona əslində Rüstəm etiraf eləməli idi. Yəni o biraz ali cənablıq elədi. Məsələn, ümumiyyətlə səhər tezdən durub artıq getmək o barədə yox. Sadəcə öz sənətimə qarşı, nəsə özüm xeyrimə olan şeylərə qarşı. Siz elə bil ki, üçünüz də məcbur yığılmışsınız qrupa, deyirsiniz elə məcbur oxuyaq. Yeah. Rüstəm deyir ki, mən valla musiqi çox olmazam. Amma Rüstəm... Amma düz etiraf elədim. Yani. Da, düz etiraf elədim, amma deyir çörəyi ver çörəkçiyə, 5 də artıq. İşin peşəkarı o işi görəndə daha yaxşı olur. Bizim şəkillərlə bağlı bir rubrikamız var. Monitorları izləyəcəyik, sizin məntiqinizi yoxlayacaq. Təbii ki, əziz qonaqlarımız, bu sizin əylənməniz üçündür. Yəni, bir neçə şəkildən ibarət kompozisiyada siz məntiqinizi istifadə edərək nə anlama gəldiyini o kompozisiyanı söyləməlisiniz. Beləliklə, siz üçünüz Günel tək, mən inanıram ki, Günel qalib olacaq. Beləliklə, mən buradayım, narahat olma. Biz Xəzər ailəsi olaraq buradayıq, hamımız buradayıq. Və nəsib olsa, məntiq olsa. Baxırıq monitora, dostlar. Ağac, alma, buruq, saçlar. Bu üç şəkili bir ortaq nöqtəsi var. Ağacda alma, dərrəb sataram, bir saçı burma. Yox, o da öyrə yaxşı. Deyir də, qardaş, bilirsən, biraz dolu insanların beyni də yaxşı işləyir. Beyni də yaxşı işləyir. Hə, yəni bu mahnı sözlərdir, tapdız, bravo. Bir xal, mən onu qrupa yazmayaq, kəbirə yazırım. Düz idi o. Olsun, olsun. Hə, ikinci şəkillərimizdən ibarət kompozisiya. Soğan, tüstü duman, göz yaşı, ağlamaq. Bunu da özünüz tapın. Ağlamaq, soğan, tüstü duman. Yəni, bu üç şəkildə... Mən çox özürsəm, bu da musiqi deyil, mahnı. Yox, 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 mahnı deyil. Sadəcə bu üçünü nə birləşdirə bilər? Buradan bir neçə məna çıxa bilər. Soğan da göz yaşardır, tüstü də. Bu da ola bilər. Və tamamilə düzdür, tamamilə düzdür. Tüstü də göz yaşardır, soğan da göz yaşardır. Üçüncü şəkillərdən ibarət kompozisiya. Volga... Araz, futbol klubunun logosu və Nilkara İbrahim Gil. Yəni, bu üç şəkili birləşdirən nədir? Yəni, üçünün ortaq nöqtəsi olmalıdır. Çay olardı, yəqin ki. Anar, çay, bəli. Volga, Nilkara İbrahim Gil və Araz futbol klubu, bəli. Dördüncü... Kompozisiya, hər hənizin bir xalı var Rüstəmdən başqa. Oradan. Beləliklə. Bir yerdə gəlir. Yox, yox, yox. Yox, yox. Üzü, veteran medalı Ramiz Əzizbəyli. Bəxt üzüyü. Bəli. Rüstəm dedi, amma kəbir tapdı. Beşinci şəkilimiz var. Kim tapsa, bilin ki, o, yəni, bugünün qalibidir. Beləliklə, nənə, qapı... Boynu bükük oğlan. Bay, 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 bay. Bu mahnının sözləridir yəqin ki. Buyur. Aha. Sənə qurbana yollan, getmə dayana yollan. Yox, o deyil. Şey, bilirsiniz hansı mahnıdır? Qapıda duran oğlana rəhmin gəlsin. Əslində, mən əslində istəyirəm ki, belə deyək, hamıya qələbə çatsın. Çünki siz tapdınız, Günel oxudu, amma sizdən canlı olaraq bir akapella ifa. Hə, o... Əv, yox. Buyurun. Şeron və Akapella biraz ifa eləyək, hə. Canlı. Qarabağın düzü var, düzlərində quzu var. İki könül bir olsa kimin ana sözü var. Qarabağın düzü var, düzlərində quzu var. İki könül bir olsa kimin ana sözü var. Qoy gülüm gəlsin aynənə. Ay nənə. Qapıda duran oğlan, ay rəhmin gəlsin nənə. Gülüm gəlsin, ay nənə. Yarım gəlsin, ay nənə. Qapıda duran oğlan, ay rəhmin gəlsin nənə. Balam, ey. Vay, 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 vay. Xahiş eləm, sizin qrupunuza hər şey aladı. Nə çatışmır? Gözəl bir xanım. Bugündən etibarən. Müğənniliyə başlayıram. Hə, müğənniliyə başla. Onun üçün çağırmışdınız da bizi bura. Açıqı məqsəd oydu ki, yəni biraz rəngarəngliyi qataq. Günel, heç ifaçılıq etməyə, yəni olubmu dostlarla karaoke-də və yaxud da bir dost ad günündə mikrofonu götürüb ifa eləmişsən? Olub, çünki əslində, hətta belə deyim, uşaqlıqdan musiqi həvəsim olub.
pult, televizor pultunu götürüb uşaq vaxtı mikrofon əvəzi çox mahnı oxuduğum da olub. Ən çox hansı mahnını oxuyurdun? Bilmirəm, həmin anda xatırlamıram, amma dinlədiyim qədər türk mahnıları, Azərbaycan mahnıları dostlar arasında olur yığılanda, karaoke falan oxuduğum olur. Yəni sənin o deyirlər, Günel gəldi və öz mahnısını oxuyacaq. O hansı mahnıdır? O qədər iddialı deyiləm, amma... Hansı mahnı? Hansı mahnı? Bəlkə qısa olaraq ondan da bir, hə, Rüstəm? Bəli, bəli. Biz tələb edirik. Oxusun. Oxusun. Hansı Ala gözlüm senden ayrı geceler Bir il kimi uzun olur neyleyim Bahçamızda kızıl güller her ser Tezden açır vaxtsız solur neyleyim Bay, bay, bay. Bravissimo, bravissimo. Düzdür, ifaçılarımızın yanında bilmirəm nə qədər oxumaq düzgün uğurlu alındı, amma... Yox, mənə elə gəlir ki, bir xəbər aparıcısı üçün çox gözəl və ürəklə ifa elədi və ələ xüsusda Rüstəm, Şeron qrupu, Akapella, ay, əla. Onda gəlin elə sizdən bir ifa dinləyək, sonra tapşırıqlarımız gələcək, tapşırıqlar olacaq, amma Rüstəm Zeynallının Şeron qrupundan bir ifa səslənir. Bil ki mən səni necə ürəkdən candan sevirəm Bil ki mən sənə necə ürəkdən bu sözü deyirəm Amma hərdən qorxuram ki, anlamazsan İçin, için oturub ağlayarsan Elə ona görə mən də sənə demirəm Səni dəli kimi, uşaq kimi sevirəm Səni elə əvvəldən çox, çox sevirəm Bil ki, mən sənə necə ürəkdə bu sözü deyirəm Amma hərdən qorxuram ki, anlamazsan İçin, için oturup ağlayarsan Elə ona görə mən də sənə denirəm Səni dəli kimi, uşaq kimi sevirəm Thank you.
Bəli, bu ifanı mən ilk dəfə eşidirdim. Rüstəm, necə adlanır? Bilki, mahnının adı Bilkidir. Bilki. Mən bunu 12 il əvvəl yazmışam bu mahnını. 12 il əvvəl? Bəli. Sözlər və musiqisi aranjrov. Yavaş-yavaş eləyir aranjmanı ki, dinləyicilər. Əla, çox gözəl, çox gözəl. Siz də bilin ki, nəsib olsa, tapşırıq olsa gəlir. Gəlir dedim, bildirsiniz artıq kim gəlir. Yeganə veriliş ki, öz şəxsi pələngimiz var. Ev pələngidir, ağıllı, kamallı bir pələngdir. Amma o gəlməmişdən öncə onun soundtrack-ı gəlir, yəni mahnısı gəlir. Gəlsin! Salamatçılıqdır, buyur. Pələng, sən bilirsən ki, bu yeni soundtrack-dir. Amma hər şeyin təzəsi, soundtrack-in köhnəsi. Gəlsin! Şəhər, məhvəş, pərivəş, kibərkər, mələkər, şüvərkər, həmin rə dərb edərkər, xoçuq funi digərkər, pərivəş, kibərkər. Hə, yəni bu pələng öz mahnısı var. Gəlmək mahnısı, gəlmək mahnısı ayrı, gedmək mahnısı ayrı. Biləsiniz. Və Günel əgər tapşırığı açdısa, biz onda elə ilk olaraq siz açmayın o tapşırıqlarla xahiş edirik. Nə yazılıq Günel? Çaşmadan sürətlə yanıltmacı deyil. Hə, həmişə aparıcılara düşür. Onlar da çətinlik çəkmədə söyləyirlər. Buyur. Yetişmiş yemişi yetim yemiş, yetişmiş yemişi yetim yemiş, yetişmiş yemişi yetim yemiş, yetişmiş yemişi yetim yemiş. Valla deyirəm, yetimin əlində qoğal da pis görsənir. Nə olan da yetişmiş yemişi qoy yetim yesin də. Hə. Yesin də. Əla. Bax belə. İndi anar. Anar nə nar? Anar. Yetişmiş narı anar yesin. Makedonun bu ifadəsin rola girərək özünə məxsus deyil. Hə, buyur, kameraya bax. Dinlə, aynə, dinlə. Özü bir neçə alın, Makedon hiss elə. Hə, ən utancaq qonağımıza bu düşün. Çənəyə qabağı elə, ama. Çənəyə biraz qabağı elə. Alınmaz, ha. Uşaqlar kəbir eləsin, eləyərəm, alınlar. Çənəyə biraz qabağı elə, kəbir, ver onu, ver onu. Sən öz, öz, hə, ver onu. Nə üçün mən ver? Bəlkə mənim qismətim. Dosta yardım, gəl. Əbəs. Buyur, amma bilirəm ki, sənin aktyoru qabiliyyətin də yaxşıdır. Buyur, kameraya bax və... Xoşum gəlir ona. Bunun namısı Makedon deyir, prost mənim yadından çıxır, hə? Buyur. Xoşum gəlir ona, gözləri yaşıldır. Ay, hay, deyirlər Ürsetdə... Ürsetdəkilərin hamısının gözləri yaşıldır. Ay, hay, deyirlər Ürsetdəkilərin hamısının gözləri yaşıldır. Çənəm ağra deyir. Hələm gözləri istəyəm. Hə, Anar, sevdiyin bir insanı düşün və subaysan, Anar. Bəli. Sevdiyin insan var? Xeyr. Bəli, xeyr. Niyə? Yox, olmaz. Sevdiyin bir insanı düşün və bu misraları onun üçün oxu. Bay, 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 bay. Gör, gör. Sevdiyin insanı düşün. Bu gecə, bu gecə, bu gecə aya baxıb səni yar eləmişəm. Ləbu, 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 durmuşam, durmuşam, oturmuşam, özgə xəyal eləmişəm, ləbu, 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 ləbu. Bu, burdan oxuma da, qarası kameraya bax oxu da. İllərlə əziyyət çəkmiş, hamısı vurdunuz yerə. Rüstəm, sən dinən ki, bunlar məndən də öllər. Əvvəldə təqdimat elədin, nə? Sən dinən ki, uşaqlar məhlə uşaqlarıdır. Örmət eləyiblər ki, efirə yanında çıxar. Buyur, kameraya bax və canlı oxu, tək sən. Ürəkdən oxu, ürəkdən oxu. Buradan oxu, yəni var. Bu gecə, bu gecə, bu gecə, aya baxıb, sənin yad... Eyləmişəm, ləbu, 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 ləbu,
Durmuşam, oturmuşam, özgə xəyal eyləmişəm, ləb, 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 ləb. Sən əgər sevdiyin insana bu formada oxusan, ürək... Sevdiyim yoxdur ona görə. Valla, olmayacaqdır. Yaxın 5 ildə, 10 ildə olmayacaq. Mən sənə qardaş kimi məsləhət verəm. Ləb, şəyin, ləb, ləb. O his gələk adamda olsun ki, o mahnını sən oxudursun. Rüstəm, Rüstəm, ümidimiz sənədir. Hadi koçum, hadi koçum. Sabahdan itibarən Rüstəm qrupda tək qalacaq. Ha. Burada yazılıb ki, özün haqqında, onu oxuyayım da, ha, iki cümlədir, biri yalan, biri doğru olsun. Və yanında əyləşən qonaq yalan olan fikri tapsın. Bunlar da qonaqdılar da. Biz qonaq olduk. Gəl biz Günel xanıma, gəl biz Günel xanıma. Sən özün haqqında iki cümlədir, biri yalan olsun, biri doğru. Hansının yalan, hansının doğru olub-olmadığını Günel xanım tapacaq. Özün haqqında. Özüm haqqımda bir dənə doğru, bir dənə də yalan cümlə deməliyim. Hər səhər mən artıq onda çalışıram, yuxudan dururum və parkda gəzim. Bu bir cümlə. Bu bir. İkinci cümləmiz. Mənim saqqalım da yoxdur, saçım da qısadır. Ne deyim ikincisi? Rüstəm, mən inandırım səni. Mən artıq fikirləşdim ki, sən artıq yalanı düşünürsən ki, nə deyəsən. Doğrudan. Hə, sən onda durub parkı gəzirsən. Hə. Bu düzgündür, bak görürsən. Yox, əslində o düzgündür. Onda hər şeyi pozaq bir də təzən. Kəmir, onda gəlsən Rüstəm haqqında. Gəl iki cümlə söylüyorsan. Ne iminlə mənə? Rüstəm haqqında, bak, Günel xanıma söylüyorsan. Bir düz olan cümlə, bir yalan olan cümlə. Birinci cümləni söylə. Mən bunu deyirəm, biləm ki, sabahdan nə itibar edə qrupda oxumayacağım. Artıq siz artıq oxumayacaqsınız o heç, o 100%. Buyur, birinci cümlə. Birinci cümlə odur ki, Rüstəm Zeynallı oxuya bilməyir. Aha. İkincisi də odur ki, mahnıları yığanda, yəni aranjman edəndə bütün alətlərdən özü istifadə edir. Oxuya bilmir, yalandı yəqin ki. Bəlkə Rüstəm, mən deyim. Bu qədər sadə olmayardı. Bəlkə mən deyim, hə? Mən deyim, Rüstəm haqqında deyirəm. Pula görə bu sənəti seçib. Yəni, pul qazı gəlir mənbəyi kimi baxır. Və Rüstəm Zeynalının mahnılarını ham oxumaq istəyir. Hansı yalandı, hansı gerçəkdir. Pula görə sənəti seçib yalandı kimi hiss eləyirəm. Mələ qalır ki, düzdür. Belə deyərləri, sabahdan ikimiz də qrupdan gedirsiniz, özüm gəlirəm. Duet. Danışdığımız. Əslində, mən bilirəm ki, yəni, Rüstəm əgər sırf pul qazanmaq məqsədi ilə fəaliyyət göstərsəydi, hə, başqa cür olardı. Qruplar arası rəqabət indi də varmı, Rüstəm? Belə çoxdan xəbərim yoxdur. Amma Ərdən elə mahnılar eşidirəm ki, qruplar ifa eləyirlər, xoşuma gəlir. Hətta Ərdən zəng vurub, yəni öz, necə deyirlər, təşəkkürümü də bildirirəm. Niyə görə? Yəni bir dinləyici kimi xoşuma gəlir. Məsələn, hansı qrupa zəng vurub söyləmsən? Qrupa, yəni mən ən çox xoşlayıram Aypara qrupunu. Rast qrupunu, yəni iki dənə ən çox sevdiyim qrup var. Ondan sonra da ki, indi məsələn, aranjmançılardır. Məsələn, bu yaxınlarda İlkin adında aranjmançı var. Mən ona zəng vurdum, dedim ki, çox xoşuma gəldi. Bir qız müğənni üçün aranjman eləyib. Elə internetdə tıklaya-tıklaya gördüm, nə gözəl səslənmədi. Belə. Yəni, hər zaman yəni, bəyənmədiyin insan da olsa bir insan kimi, amma keyfiyyətli işi həmsə dəyənləndirirsən. Əlbəttə ki, əlbəttə ki. Çox gözəl. Bəs Günel Qədimova? Xəbər aparıcısı ən çox kimi dinləyir? Əslində, yəni, yerli ifaçılardan. Yerli ifaçılardan Röyanı dinləyirəm çox. Şeron qrupundan da mütəmadə olmasa da dinlədiyim mahnılar var. Faiq Ağayevdən var. Yəni, sənin iç dünyanın ən pik nöqtədə dayanan mahnısı hansıdır? Yerli mahnılardan. Ən çox səni kövrəldən, gözündən yaş axıdan. Yerli mahnılardan ağlıma gəlmir, amma röyan mahnılardı daha çox bu. Ən çox ağladan mahnı hansıdır səni? Ən çox ağladan mahnı. Xanımlarda xasiyyət var axı, belə qanları qara olanda, əhval-ruhiyyələri olmayanda.
Mesela oğlanlar ne diyor? Ha getdi. Yervi de hardasan getdi. Dıp tıs, dıp tıs. Ama hanımlarda nədir? Nay na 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 na. Sən də ən çox bab ağladığın mahnı hansıdır? Yerli mahnı olmağa şərtdir. Yox, türk mahnısı da ola bilər. Türk mahnısı Fərhad Göçər kızım. O mahnı məni bilmirəm, toxunur. Beni affet kızım. Gözümün önündə büyüdün. Və təbii ki, mən istəyirəm bizə dəstək olan qurumlara, sponsorlarımıza təşəkkürümüzü bildirək. Nəsib olsanın baş sponsoru Zinka Mega Balıq yağıdır. Artıq çox populyar olan Zinka Mega Balıq yağlarının demək olar ki, bütün xeyirli tərəflərini bilirik. Uşaqlarda diqqət pozulmasının qarşısını alır. Yaddaş qavrama məntiqi təfəkkür formalaşdırır, bilik və IQ bacarığını artırır. Məktəbə qədər məktəbli uşaqlara bu balıq yağından istifadə etmək uşaqların intellektual inkişafına müsbət təsir göstərir. Beynəlxalq Dad və Keyfiyyət İnstitutu tərəfindən yüksək dad mükafatına layiq görülən Zinka Mega balıq yağı balıq dadmır və qaşıq formasındadır. Uşaqlar onu sevərək içir, amma böyüklər, siz də heç düşünmədən Zinka Mega-dan istifadə edə bilərsiniz, amma içməmişdən öncə yaxşıca qarışdırın. Verilişimizin ən rəngarəng sponsoru Sopsan. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuretan qrupu, yol cizgi boyaları, dekor mineral suvaq, kafel metlaq yapışdırıcıları, granit kley, su izolyasiya sistemləri ilə yanaşı poliuretan köpük və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz, 5 dəqiqəyə elə yerindəcə mağazadan ayrılmadan əldə edə bilirsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə. Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə Sopsan dünya boyandıqca gözəldir. Və hər bir bayramda, əsasən də Novruz bayramı qarşıdadır və biz Novruz bayramı deyəndə şəkərbura, paxlava, şirniyyatlar deyirik. Artıq Novruz bayramı deyəndə biz badam deyəcəyik. Bizim dadlı dəstəkçimiz badam patisserinin şirniyyatları onun ailədən ailəyə ötürülən xüsusi təriflərlə hazırlanma üsulları ilə fərqlənir. Dadlı dəstəkçimiz badam patisseri, növbəti sponsorumuz Qaraca. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan Mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atdı. Əsl Mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Qaraca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı və evlilər üçün sadiqlik rəmzidir. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 parça qranit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaraca, paylaşacağımız çox şey var. Növbəti sponsorumuz Fuga Mebel. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebellər və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel'də 2017-ci ilin kolleksiyalarında 40% endirim kampaniyası hələ də davam edir. Vaxt itirmədən bu kampaniyadan yararlanaraq siz də zövqünüzü oxşayan rahat mebellərə sahib olun. Ünvan Babək Prospekti 21/99. Onu da vurğulayım ki, bizim studiyamızda uzun aylardır ki, öz ulduz qonaqlarımızı qəbul edən də məhz Fuga Mebel'dən olan mebel dəstidir. Növbəti sponsorumuz Niyel Sarayı. Hər birimizin yaxın, doğma bildiyi məkanlar var. Çox vaxt xeyir iş, ad günləri, yığıncaqlar olanda və ya ürəyin dadlı yemək yeyib, həm də dincəlmək istəyəndə gediləsi tanış bir məkan axtarırsan. Elçin Hüseynovun Niyel Sarayı belə məkanlardandır. Niyel.az saytında isə məkan və dizaynla bağlı hər şeyə baxa bilərsiniz. Fərqli menyu isə Niyel Sarayının əsas üstünlüklərindəndir. Fərqliliyi adımızda deyil, işimizdə də olsun deyə Niyel Sarayı ən doğma, ən sevdiyiniz ünvan olacaq. Üçüncü mikrorayon dairəsinin yaxınlığında təşəkkürlər Niyel Sarayı. Təbii ki, xəbərlərin gözəl aparıcısı bizim Günel Qədimova. Hər zaman üzünü görək xəbərlərdən, səsini eşidək radiolardan və axarıncı sözlərinizi söyləyin, təşəkkürlərimizi bildirək, sonra keçid alaq Şironun ifasına. Buyurun. Təşəkkürümü bildirirəm həm dəvət elədiyiniz üçün, həm gözəl abhava üçün, gözəl söhbət üçün. Çalışaraq həmişə sizə xoş xəbərlər verək. Xoş xəbərlər eşidək. Mən də təşəkkür edirəm öz adımdan.
Sharon grubu adından teşekkür ederim. Böyle isti sözlere göre, samimi sözlere göre her birinize teşekkür ederim. Minnettarım. Teşekkürler ve bir daha ben teşekkürlerimi bildiririm bize destek olan bizim baş sponsorumuz Zinka Mega balık yağıdır. Balık dadmayan balık yağıdır. Evladlarınıza, size çok faydalıdır ve için ki canınız sağlam olsun. Zinka Mega bütün aile üçündür. Teşekkürler baş sponsorumuz Zinka Mega'ya. Bizim sponsorlarımız, teşekkürlerimiz var. En renkli sponsorumuz Sopsan'a teşekkürler. Novruz bayramı deyəndə badam patisseri yada düşür. Teşekkürler. Türkiye'nin meşhur mebel brendi Fuga Mebel'e teşekkürlerimiz. Əsil Mirvari'den hazırlanmış yemek dəstləri Karaca mağazalarında. Karaca'ya teşekkürlerimiz var. Ve Əlamətlər günlerinizi harada keçirmelisiniz? Niyel Sarayında. Öz teşekkürlerim var. Made in Azerbaycan. Hikmet Hüseynov, aziz dostum, teşekkürler. Emiland markası Azerbaycan'da, Bakımızda ve Moskva şehrinde yolunuzu gözlüyor. Emiland, Made in Azerbaycan ve Trend Studio, Master Tural, teşekkürler. Saç düzümüne göre əziyyətimi çekir ve bizim ulduz fotoğrafımız İska Altxat İsmailov. Ulduzlar İskanı seçir. Nesib Altxat olsa bizim Instagram ünvanımız. Teşekkürler her birinize. Təbii ki, sizden her birinize sağlam rəqabət, sağlam ömür arzu edirəm. Gecəniz xeyrə qalsın, əziz tamaşaçılar. Olmuşam mən sənə heyran, sinəmdə döyünən ürəksən. Çiçəksən, kimişəm ki elə bil saçılan şəfəksən. Nə qədər gözəlsən, ay kimişəm ki sinəndə döyünən ürəksən. Nə gözəl çiçəksən, kimişəm ki elə bil saçılan şəfəksən. Nə qədər gözəlsən, ay kimişəm ki. Ulanda qərib diyarlarda çoxunun olur fikri yarada. Sen gül kimişem ki elə bil saçılan şəfəksən. Nə qədər gözəlsən, ay kimişem.